Siz beni ölçemezsiniz. Yusuf Kasım'a bir ay küçesi. Aha, bilmem. Dəyərli tamaşaçılar, dəyərli izləyicilər, Azil TV-nin Facebook və YouTube kanalının izləyiciləri hal-hazırda Quba rayonundayıq. Quba rayonunun sakinləri incidirlər, qanunsuz olaraq sökmək istəyirlər evlərini, yəni məmurlar tərəfindən təbii ki. Hal-hazırda indi ətraflı məlumat sakin özünə alacaq. Polisin ona qarşı göstərdiyi təqib və təzyiqlərdən danışır. Bir nəslin 100 illərlə yaşadığı torpağı əllərindən almaq üçün göstərdikləri təzyiqlərdən danışır. Bax, görürsünüz, o dağın başındakı evləri hamısı məmur evləridir. Sabiq Ekologiya Nazirinin və digər nazirlərinin evləri. Bax, o gördüyünüz ərazi, hündürlükdəki evləri görürsünüz. Həmin evlər Azərbaycan hakimiyyətində post tutan məmurların evidir. Lakin buna baxmayaraq, ölkədə güya Qubada, Qubanın yenidən planlaşdırılması məsələsini ortaya atıb, bu ərazi qəşəş yaxınlığında olduğuna görə məmurlar kasıbların torpaqlarını əlindən almaq üçün islahat söhbətlərini ortaya atıblar. Bu adamlar 100 illərdir burada yaşayırlar. İndi yəqin ki, sizə göstərəcəyik həmin sənədləri ki, hələ Sovet dövründən əvvəl arxivlərdən həmin sənədləri götürüblər, tərcümə olunub həmin sənədlər. O sənədlərdə göstərilir ki, bu torpaqlar kimindir. Lakin buna baxmayaraq, Quba rayon torpaq islahatları... Quba rayon icra hakimiyyətinin hüquqşünası... Və digər əlaqədar təşkilatlar ona bu torpaqdan əl çəkməsini, istədikləri zaman torpağı onun əlindən alıb şərləyib həbs edəcəkləri ilə bağlı hədələyirlər. İndi biz şairin özü ilə danışacaq, o sizə özü baş verənlərlə bağlı məlumat verəcək. Bu ayın 21-də başda icra hakimiyyətinin... Lütfən bura baxın. Başda icra hakimiyyətinin hüquqşünası... olmaqla əvvəlcə özünüzü təqdim edin. Quba sakini Ağamədov Malik Beyləroğlu. Hal-hazırda Yusuf Qasımov bir ağ ünvanında yaşayıram. Yoldaşım 9 ildir xərçək xəstəsidir. 6 yerdən sümüğünə xərçəng işləyib hər ayda da zameta köçürülür. Zameta köçürülür. Dərmanlarına pul çatdıra bilmirəm. Aldığımız müavinətdə ancaq onun müalicəsi üçün aldığım banklardan aldığım pula gidir. Heyətimdə bank vasitəsilə yüksək faizlə alıb eyvanat almışdım. Onları da satmışam. Daha bir dənə mənim ümidim qalıb ki, bu eşdiğim, becərdiğim sahənin meyvəsini satıb yoldaşımı müalicə edin. Onu da gəlib açıblar Hikmət Yasinov. Kimdir onlar? Hikmət Yasinov icra hakimiyyətinin hüquqşünası. Nə istəyir? Gəldi, dedi ki, prezidentin sərəncamı var, Qubanın planı təsdiq olunub, prezidentin sərəncamıdır, buralar sökülməlidir. Traktor salınıb, dümdüz olmalıdır. Biz illərlə əkdiyimiz ağaclardır, meyvədir. İlin dövrün ayın bu vaxtında bizim məhsulumuzun bəhrəsini görməmişik. De, əkdiyimiz ağacları Qələcüzün kəndinin malları nə günə qoyublar. Açıblar çəpərlərimizi, söküblər, dağıdıblar, geliblər, saxladım. İndi bir dənə ümidim çay quşlarına çatır, ev quşlarına çatır ki, onları böyük gelib, əmələ gətirib satım, ondan sonra dolanışığımı edeyim. İki, ind quşunu 5 toyuğu çakallar aparır. Ektiğimizi de ki malqara məhfili bu gündədir. Çəkə bilərsiniz. Baxın, ne baba gelirlər. Heyvanlar bak, dağıdıb tökürlər buranı. Bu ağaclar, bu şeyler öz başına mənə gəlmiyor. Söz edəyəndə dedi ki, kim sesimizi sesin çıxarsa, kim maneçilik törəsə, padvalı qandalı padvala salıb, cinayət işi qaldıracağım.
Kim deyir sizə onu? Hikmət Yasinov. Kimdir Hikmət Yasinov? Hüquqşünas. İcra hakimiyyətinin hüquqşünası. Quba rayonu icra hakimiyyətinin hüquqşünasıdır. Burada mən fəhlələrin, polisin şəklini çəkirdim. Bu bir polis nəfərdir, mənim şəklimi çəkirsən. Soyunum poza verim, çək şəklimi böyüt, as divarda nailəm baxsın. Polis deyir bunu sizə? Bəli, polis dedi mənə. Dedim, sənin xəbərin yoxdur, onlarımı qandalayıb, padvana salıb, altıma batıranda kimi düyülməyindən. Sizin yaşda olan bir kişiyə deyirəm. Mən polisin dediyini deyirəm sizə. Güzdən canımı ortalıb qaçmışam Bakıya. Bakıda deputatımız Vahid Əhmədova telegramma vurmuşam. Ondan sonra gidmişam Milli Məclisin binasına. Oradan telefon nömrələrini eləmişam. Arif müəllim götürüb, zəng eləmişam ora. Demişəm, belə-belədir. Qalmışıq belə. Mənim Azərbaycan şehrim var. Qarlı Şah dağına, Baba dağına, o qız Bənövşənə, Bal bulağına, çolların soyuna əsrətdir canım, ey doğma vətənim Azərbaycanım. Bu şehir uzun, əgər imkan olsa bunu gelə bilərəm, YouTube-da da verə bilərəm. Onu da indi əlavə eləmişəm ki, gəl, mən Nariskidə 75-76-cı illərdə yazdığım şehirdir. Vətən əsrəti ilə mən yaşamışam burada. Şimal küləyini xəzrin sanıram, bu uzaq şimalda səni anıram. Həsrətindən alovlanıb yanıram, ey doğma vətənim, Azərbaycanım. İndi ona bir dənə də əlavə eləmişəm ki, sökülür çəpərim, çatılıb yurdum, bu yaşda özümə bir yuva qurdum. Məmurlar əlində mən cana doydum. Millətdən ayrıldın Azərbaycanım. Belə bir məmurlarla mən vətən sevgisi. Demişəm ki, əgər belə şücaətli oğlansansa, Git Qarabağ cəndət məkan torpağımızdır, yerimizdir. Gidin erməniləri qandalayın, basın padvala, cinayət işi qaldırın, nə istəyirsiniz eləyin. Gəlin mənim torpağımda, yaşadığım yerdə məni hədələyib, səsimi də çıxarmağa qoymurlar. Məcbur oldum, axır, başqa çarəm yox. Harasa şikayət eləmişsiniz? Vahid Əhmədova telegramma vurmuşam. Mehriban xanıma Həm internetlə göndərmişəm poçtuna, həm də məktub göndərmişəm, poçtuna göndərmişəm. Onun bir surətini də icra hakimiyyətinə göndərmişəm. Yoldaşımın bütün bir tərəfi yoxdur. Onun necə var şəklini çəkib evin fonunda, yaşadığım evi indi çəkərlər görərsiniz. Mən bu vəziyyətdə, mən yoldaşımın xəstəliyinlə çarpışıram, yoxsa... Malik bəy, burada təkcə sizə qarşı edilib bu, yoxsa burada yaşayan digərlərinə qarşı edilib? Burada yaşayan bütün nəsildir burada, bir nəsildir. Bir atanın evlatlarıdır, dayılarıdır, dayısı oğlanlarıdır, özüdür. Anası 1924-cü ildə buradan anadolu, qaynanam, yoldaşımın anası. İndi sizin torpaqlarınızı alıb nə eləmək istəyirlər? Bilmirik nə eləmək istəyirlər. Aşağıda torpaqlar var, qız mənim şadlanan masif var orada. Vaxtı ilə oradan bütün rayona su gidirdi. Orada əhatəyə aldı, bağlanıb, bizdən başlayıb, ondan yuxarı Azalın torpağıdır, Azalın adınadır. Azalın yoxsa Azalın rəhbərinin? Bilmək olmur da, deyirlər Azalındır. Mən belə işitmişəm. Kol kos bası buradır. Ondan aşağı qız mənə öşədi, meşə bası verir. Ta cəyə kimi, soyqırma kimi. O buydu sahə... Bəs o yuxarıdakı villalar kimlərindir? Yuxardakı villalar bilmirəm, burada yuxarda bizim ekologiya naziridir. Sabiq ekologiya naziri. Sabiq ekologiya naziri. Hüseynqulu Bağırov. Bəli, Hüseynqulu Bağırovdur. Onun qoltuğuna sığınıb, iki tərəfdən hasar çəkib belə aşağıdan. Çaydan da, çay qırağıdakı qələcüzə kimi. Üzü yuxarı. Yuxarısı da geydi. Qəçirəş yolu. Sığınıb qoltuğuna yaşayıram burada. Gələndə də deyirlər ki, ancaq bura sökülməlidir, dağılmalıdır. Niyə sökülməlidir? Bəs bu ağaçları niyə kəsib dağıtmaq istəyirlər ağacları? Heç bir bildiriş bildirilməyib, heç bir xəbər verilməyib. Aynı 21-i gəldilər, başladılar tökülüşdə, traktor çalırıq, buraları kürüyürük. Evimin yanında ekmişəm, indi göstərərək. Toyuqcuya girməsin deyə, giləməsin, heyvanat girməsin deyə bağlanmışam. Burada sökülməlidir, burada sökülməlidir, bura dümdüz olmalıdır. Bunu Hikmət Yasinov deyir. Niyə dümdüz olmalıdır? Bizdir belə təhvil verməliyik. Bilmirəm kimə təhvil verməliyik. Kimə təhvil vermək istəyir? Hökumət dövlətindir. Bilmirəm
dövlət elə bu dövlətin ya məmurlar burada istirahət mərkəzi salmaq istəyir. Yəqin kiminsə gözü düşüb bura. Ona görə ki aşağı tərəf çaydı, yuxarı tərəf çaydı, bu səfalı göşədi. Kiminsə nəfsi gözü düşüb gələ bilmir. Kapitalistdir. Karl Marx'ın sözü ne desek, kapital soğurduğca şişlice soğurur. Gözlerin bağlayır, ne insaniyetlik, ne hiçbir, ne vicdan, ne şey görünmür gözde, ancak kapital görünür. Yaşıyoruz burada. Bunlar da şişip, arınlayıp gelip, diller sökünür, çekerek sökülüp bütün eserlerim. Gece yata bilmirəm çaqqaların əlindən. Bu da ki eyvanat. Nə qədər ərazidə hasarınızı söküblər? Ərazidə indi bu aşağıdan göstərəcəyim daha da sizə bir danış. Hardasa söküblər də indi ölçməmişəm metrindən. Lütfən bura baxın danışanda. Dözə bilmirəm, göstərməliyik ki haranın. Mən çəkəndə göstərərsiz, oranı çəkəndə göstərərsiz. Bak budur, bilmirəm, hara müraciət edeyim. Yalandan prezidentin adından deyirlər ki, nə iş görürlər prezidentin adına çıxırlar. Mən bilirəm, axı prezidentin xəbəri yoxdur bundan. Ancaq müxalifət deyirlər, müxalifət ancaq prezidentin məmurlarıdır ətrafında. Bu millətə qarşı. Müxalifət deyirlər, müxalifət dərdimizi gedir bizi. Bir balaca bir şey eləyən kimi şərləyirlər ki, narkomandır, nə bilim, nədir, silahı atınlar, silahı var. Ancaq özlərini müdafiə eləmək üçün. Bizim kim müdafiə eləməlidir? Prezidentə də ki, ətrafı tamam müxalifətdir prezidentə qarşı. Bu da bizim rəhbərliğimiz. Məmurlar sizi dövlətdən narazı salıb. Bəli, bəli, narazı salıb dövlətdən. Dövlətdə dövlətçilikdən. Kəşə elə bütün məmurlar elə məni kimi vətəncanlı, dövlətcanlı olsun. Mən 90-cı ildə 20 yanvarda vallahi Allah, bir həftə mənim boğazımdan nə su, nə kürək keçdi. Axırda keçdim hamama, yalquzaq kimi oladım. Ağlamışam burada. Çıxdım, getdim Omskiya. Tankçilərdən xəbər aldım, afiserlərdən ki, zabitlərdən. 60 tonluq tanklar var mı bəyən belə deyir. Dedi, biri-birinə dedilər ki, Bakıda 20 yanvara görə deyir xəbər aldım. Bilməz, üzümü qırxmadım. Yaz saxladım. Ona görə deməmiş ki, bugünə görə mən ulamışam, bugünə ağlamışam ki, bugünkü günümüzə. Təki tüm məmurlar elə məni kimi vətəncanlı, dövlətcanlı olsun. Yoldaşım, rəhmətlik Mircəlal müəllim bir gənci manifestində yana-yana gəliyir. Sonanın halın təsvir edir. Mənim yoldaşım bu saat bizim ondan da beş bətər.